Bakıda 13-cü beynəlxalq təhsil sərgisi keçirilir. Sərgi 3 gün davam edəcək. Yerli ali məktəblər, orta ümumi təhsil məktəbləri və dünyanın bir çox universitetlərinin nümayəndələri bugün Təhsil Nazirliyinin təşkilatçılığı ilə baş tutan beynəlxalq təhsil sərgisində bir araya gəldilər. Bu sərgi ölkədə Təhsil Nazirliyinin rəsmi dəstəyi ilə ilk dəfə təşkil olunan yeganə sərgidir. Geniş pavilyonla təmsil olunan Təhsil Nazirliyi 12 ölkədən 135 iştirakçının 90 fakültəsini təqdim edir. Tələbələrinə 11 dil üzrə tədris verən Bakı Slavyan Universiteti 12 Mədəniyyət Mərkəzi ilə sərgidə fəal iştirak edirdi. Sərgidə bütün təhsil müəssisələrinin stendləri ilə tanış olan Təhsil Naziri Ceyhun Bayramov bildirdi ki, uşaqların gələcəyinə sərmayə devizi altında təşkil edilən sərgidə dünyanın ondan çox ölkəsi bir araya gəlib. Təhsil Nazirliyinin son illərdə həyata keçirdiyi islahatların ayrı-ayrı pavilyonlarda əksini tapdığını vurgulayan nazir sərginin ziyarətçilər üçün də faydalı olacağını bildirdi. Təhsil Nazirliyinin bir pavilyonu, kifayət qədər böyük bir şəhərciyi var. Bu təhsil şəhərciyində biz təhsilin bütün pillələrini əhatə edən məktəbə qədər təhsildən başlayaraq ali təhsilə kimi müxtəlif pavilyonlar və stendlər mövcuddur. Eyni zamanda ümumi təhsil sahəsində bir sıra bu illər ərzində yeni tətbiq olunan yeniliklər və layihələr təmsil olunub. Sərgimiz son illərdə Bakı Slavyan Universitetinin hər tərəfli fəaliyyətini, beynəlxalq fəaliyyətini, elmi tədqiqat fəaliyyətini, tədris yenilikləri fəaliyyətini, maddi texniki bazasını, mədəni kütləvi tədbirlərini, Slavyan ölkələrinin universitetləri ilə sıx əlaqələrini, keçirilən beynəlxalq konfransları, keçirilmiş dövlət və milli tədbirlərimizi özündə ehtiva edir. Ümumilikdə 18 ali təhsil müəssisəsinin qatıldığı paytaxt universitetləri ilə yanaşı regionlarda fəaliyyət göstərən universitetlərdən Lənkəran Dövlət Universiteti də öz stendini sərgi iştirakçılarına təqdim edirdi. Bizim əsas məqsədimiz biz məzunlar işlə təmin olunmasıdır. Təbii ki, biz bununla da bağlı iş görürük. Keçən ilin yarım arxasında tədbirdən sonra, sərgidən sonra bizim 250 nəfərə buraxılışımız işlə təmin olundu. Bu çox böyük göstəricidir. Tələbələrindən 300-dən çoxunun Azərbaycanlı olduğu 26 yaşlı Manisa Cəlal Bayır adına Türkiyə Dövlət Universiteti də sərgi iştirakçılarından idi. 14 fakültə, 55 mindən çox tələbəsi olan bu universitetdə uzun illərdir Azərbaycanlı müəllimlər də çalışır. Buradakı sərgidəki amacımız Azərbaycandakı öyrəncilərimizə türk dili və ingiliscə dili olaraqdan sahib olmuş olduğumuz mühəndislik, tıbb, işlətmə, iqtisad, eğitim fakültesi olmak üzere ve spor fakülteleri olmak üzere çeşitli branşlarda eğitimlerini en iyi şekilde ve en kaliteli şekilde olabileceğini göstermek amacıyla bugün bu sergiye biz katılmış bulunmaktayız. Beynəlxalq təhsil sərgisi 3 gün davam edəcək. Rəşad Vəkiloğlu, Royal Muğanoğlu, Space.